bir-birinizə. Əziyyət də olsa bizə, çətinlik də olsa, valla pis sözlər də dedilər bizə, pis sözləri də udduq. Amma yenə də bu məbləği yerinə yetirdik. İnşallah ay gün gələcək Bakıya. Ay gün gələcək, işləyəcək, öz ayağı üstündə duracaq. O gün olsun ki, ay günə deyək ki, ay gün bizə bir 5 manat yol plat da qalmışıq yolda. İnşallah, inşallah. Böyük ürəklə eləyək. Bir dakika, gör nədən. Elə olacaq ki, Aygünü ona təhqir eləyərək bir ay falan verəcək. Bir aydan sonra Aygün elə olacaq ki, o dediyi adamlara kömək olacaq. Allah Aygünün ürəyinə görə versin. Amin, amin. Mən Aygünə söz vermişdim ki, Aygün, Aygünə məsəl üçün canlı açırdı, dəstək olmurlar. Dedim ki, Aygün, canımla, qanımla elə istəyirəm ki, sənin o məbləği yığacaq. İnşallah bu gün Bəzilər deyir ki, mən istəyirəm sənə deyir ki, canımda sənə dəstək, sadəcə istəmirəm. İstəmirsən də nəyə girirsən? Hə, məndə bir dənə sevincisi var ki, Aygün dediyi məbləği öz canımızda biz onu sevə-sevə, sidq ürəklə o məbləği Aygünə vallahi deyirəm. Yazın inşallah bacım. Allah ürəyinizə görə versin. Allah razı olsun. İzzətin sayəsində, izləyicilərin sayəsində. Yox, bir gün gələcək inşallah. Sağ olun ay dostlar. Teşekkür ederim her birinize. Sağ olun. Bizden bu kadar. Yani Aygün'e az da olsa Aygün yani dediğin məbləği biz yeni yetirdik. Dəstək olduq sizə. Qəpiyinə kimi çatdırdıq. Sağ olun. Var olun. Gözəl insanlar. Asma yetirdi ya. Dediğimiz sözü yerine yetirdi. 3 gündə olsa Elnarə, Qancıq, 3 gündə olsa İzzət əziyyət çəkdi, izləyiciləri Amma dəstək niyə oldu, sağ olsunlar. Tək köpək oğlum, Yox, mən niyə Sən həm də ortalıqda o yana bu yana gedirsən, sağa sola, Elə, başqa işlə. elə. Dava, İzzət, onu at bloka. Əsas yaxşılıq itməsin Allah. Yox, bir dəfə bir sən necə, ay bir dənə yazmışdın ki mənə ehtiyacdır, ehtiyacdır. Siz mənim dostlarım, niyə yanımda deyilsiniz? Allah bu mənə söz təsir elədi. Bir də gördüm ki, Aygün canlı açıb, Allah'a hamd olsun, heç biri bir dəstək olmur. Dedim ki, Aygün, Allah gəl bizim canımıza, gəl sənə dəstək olacam. Heç, Sən nə qədər məbləğ ay, lazımdır? Mən bunu çoxdan tanıyam da, o vaxtdan, subay vaxtından oynayırdıq. Mən bilmirdim canlı nə olan şeydir. Gəldim, ailə qurandan sonra hə bildim, canlı, TikTok, efir, mefir, belə şeyləri ancaq Mənim buralarda- canlımda nə qədər adam olurdu? Amma sənin 3 nəfər, 2 nəfər olurdu. Amma yenə də Aygünü qoşurdum, deyirdim canım Ancaq baxsın. O çox da vaxtdan oynamamışam da. Ailə qurandan sonra da çox da oynamamışam. Bəzilərlə oynadım, ad çəkmirəm. Oynadım, nə olsun, yanımda dəstək olmadılar. Boş şeydir, boş şeydir. Onların başını bırak getsən. Boş ver. Yox, Vaxt Aygün gələcək sən- bir dənə şey var ki, yaxşılığı heç vaxt itirmir. Aygün bunu elədik sənə halal xoşun olsun. Allah razı olsun, Allah ürəyinizə görə versin. Elə pis insanlarla gördüm ki, rastlaşdıq, onlarla mən dalaşdıq, söz-sözə gəldik. Yəni xain paxıl insanlarla ha, amma sağ olsun yaxşı insanlar dediyimiz məbləği də biz yerinə yetirdik, dəstək olduq. Xoş bizim halımıza ki, Samirə xanım imiş, deyir Lara xanım Samirə xanım imiş. 20 manat göndərdi, sağ olsun. sağ olun, sağ olun. Yenə də, Görə versin. yenə də nə qədər göndərsəz də çox sağ olun. Təşəkkür edirəm hər birinizə. Lara xanım, təşəkkür edirəm. O Samirə xanım, hə? Hmm. Allah onu Samirə xanım. Bəs neçə gündür mən Samirə xanım deyə-deyə qalmışam. Samirə xanımdan xəbər yoxdur. Aycun mənə bax, bir dənə ekran kaydı qoyum deyənə ki, mənə bu məbləği yığmaqda İzzət Dağlı sağ olsun, dəstək oldu, köməli elədi, bu məbləği yerinə yetirdik. Sağ olsun. Bir də bir söz deyiləm və bir də ekran kayd eləyim. Deyim. Hə. Vurdum. Mənə bu dəstəkdə İzzət Dağlı təşəkkür eləyirəm. İzləyiciləri sağ olsun. Təşəkkürlər. Elmi kirayəsinə görə təşəkkür eləyirəm izləyicilərə, İzzət Dağlıya. Allah ürəklərinə görə versin inşallah. Allah köməkləri olsun. Təşəkkür eləyirəm hər birinizə. Əlbəttə, əlbəttə halal halal xoşun olsun. Bizim dostlarımızın sayəsində sənə dəstək olduq. Halal halal xoşun olsun. İnşallah bundan sonra da hər şey yaxşı olar. Aygün. Amin inşallah. O qızı at bloka. Hansı? Niyə də? Hə, yox, yox. Aygün, sən sayəndə tanımışıq gözəl. Ondan mənə xeyir gəlmir baxın. Yox. Yoxsa sən sınaqdan nəhlər. Görürsən, yaxşı nə eləyib yox. Ay bizə niyə? Onun canlısına qoşulurdunuz. O deyirdi, Hə, Aygün, aha, aha. Elə bir qarğa bazarı idi. Yalandan. İndi bəyənmir mən. Yaxşı qoşulmaram heç vaxt. Narahat olma. Ay, ay, ay. Yaxşı. Aygün Bakıya getdi, havada bulud, hamımız Aygünü unudun. Sən heç vaxt məni unutmazsan. Bildin? Sənə qəşəng. Kimi də unutsun, mən onu unutmazsan. Bağla. Mən unuduram. Ay, Elnər Aygün nə vaxtdan tanıyırsınız? Bir ay. Şahid. Bir ay. Mən Aygünü deyim də ardusa bir 6-7 il tanıyıram da. Heç TikTok zad yox idi, canlı zad yox idi. O vaxtdan tanıyırdım. Aygün sən necə? Aygün elə təmiz ürəyi var. Allah hamd olsun. Aygün, Aygün məsəl Aygünün bir tikə çörəyi olar, onu bölüb sənə verməz. Bax, Aygünün bir kusok çörəyi olar, onu sənə bölüb verməz. Bilsən nəyə görə? Hı. O çörəyi sənə bütöv verər, özü ac qalar. Adam var ki, yarı çörəyi bölüb verər adama. Amma ki, Aygün yarı çörəyi bölüb verməz, bütöv verər, sənə özü ac qalar. Aygün belə ürək Allah hamd olsun. Mən ona görə bir gün əziyyət çəkdim, dəstək oldum. Dedim ki, Aygün sənə 150 manat ehtiyac idi. Öz canımda, onu görün ki, öz canlısında onu dəstək olmurlar, elə deyir. Aygünün adı çıxıb, Allah haqqı. Adam var ki, bu TikTokda ev tikdi, maşın aldı. Nə bilim mən, daha samolyotda kim alanlar oldu, ya, Quranan da olsun. Amma Aygün adı çıxdı. Gəlib ona elə deyir ki, bir manatın, amma hamı görür ki, Aygün bir manat istəyir, amma onu atan yoxdur. Dedim, Aygün, narahat olma. Mən İzzət Dağlı olaraq, sən nə qədər pul lazım? Dedim, mənə 150 manat. Dedim ki, gəl mən o canlıda nə qədər əziyyət çəkəcəm, o pulu sənə yığıb tamamlayıb verəcəm. İnşallah bugünkü gün o pulu yığdıq, tamamladıq, verdik Aygünə. Xoş bizim halımıza, Allah haqqı. Mən bunu və elədim. Kim mənə Nəfəs. pis dedi, olum, bax Allah haqqı pis olum, nə bilim mən. Hamı mənə desin ki, dilənçi olum, amma sırf Aygünə ehtiyacı var idisə, Aygünə dəstək oldum. Bu məbləği mən ona toplayıb verdimsə, mən içimdə bir dənə sevgi, bir dənə sevinc var ki, mən bunu elədim. Siz sayələriniz, dostlar, sizin sayənizdə. Əl tutmaq əldən. İnşallah Aygün də gələr, evin tutar, işləyər, özü öz ayağı üstünə durar. Ay Aygün. Aygün heç də narahat olma Aygün. İnşallah hər şey yaxşı olar. Aygün inşallah ha vaxt gəlirsən Bakıya. Elnara səni gözləyir, dostların səni gözləyir. Mənim dostum yadım yoxdur. Mən həyatda təkəm. Az Elnara sənin dostun deyilmi? Heç kim mənim dostum ola bilməz. Ay, yalandan deyirlər, başlıqda yazacaq. Yazmıram. Mən Sabahdan nömrəmi də dəyişirəm. Bizə Hamı da havada bulud məmnun olur. Mənim həyatda nə rəfiqəm olub, nə dostum olub, nə heç nəyim olmayıb. Təkəm mən. Mən təkliyi sevən adamam. Bəyəxuşsan da bəyəxuş. Hə, mən bəquş deyiblər, bəquş da olacaq. Nasıl yaxşı? Heç nə danışmır. Aygün o qədər yaxşı qızlar olar. Qədrimi bilirsiniz axı. Bilməm də, Quran haqqı Aygün qədrini bilməyən. Qədir ağadan Qədir bilməzin başı onun üstündədir. Anı bilir. kimin başının üstündə? Hə. Ha. Aygün gəl sənin var idi, sən o nədir o Şəfəq var idi. Getdi o körpüzat. Onların da evi elədi. Körpüzat, nə bilim mən, nə tər yoxdur. Bacı bacı deyirdi, yanımdadır. Hanı? Hanı o? Hanı? Hanı yox. Hanı?